Ermənistanın baş naziri Nikol Paşinyan sanki Azərbaycanın səbrini sınağa çəkir. Əgər belə olmasaydı, Amerika dövlət katibinin Avropa və Asiya məsələləri üzrə köməkçisi Karen Donfrid İrəvanda olarkən onunla görüşdə Cənubi Qafqazda sülh və sabitliyin möhkəmlənməsi vacibliyindən danışmaqla bərabər provokativ bəyanat və hərəkətlərə necə deyərlər, ünvanlı reaksiyaların verilməsi gərəkdiyindən dəm vurmazdı. Belə ki, bu olan saman çöpündən yapışdığı kimi Ermənistanın baş naziri də bir daha ATƏT-in artıq çoxdan dəfn edilən Minsk qrupunun yaxasından yapışmazdı. Qeyd edək ki, bundan öncə Amerikanın Ermənistandakı səfirliyinin Donfridin İrəvana səfəri ilə bağlı yaydığı məlumatda Minsk qrupu ilə bağlı heç bir nüans yox idi, çünki Minsk qrupunun artıq dağıldığını hər üç həmsədr ölkə təsdiqləyib. Bir müddət öncə Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrov Ukrayna müharibəsi səbəbindən münasibətlərin kəskinləşdiyi və əlaqələrin sıfıra düşdüyünə görə Minsk qrupunun fəaliyyətinin faktiki olaraq mümkünsüzlüyünü açıq şəkildə etiraf etmişdi. Bunun ardınca isə Rusiya, Fransa və Amerika Birləşmiş Ştatları Minsk qrupundakı həmsədrlərinə Qafqaz üzrə nümayəndələr statusu verməklə Minsk qrupunun rəsmən dağıldığını faktiki olaraq təsdiqlədilər. Azərbaycan Prezidenti İlham Əliyev qlobal dünya nizamına təhdidlər mövzusunda Bakıda işə başlayan 9-cu qlobal Bakı forumunun açılış mərasimindəki çıxışında da bu mövzuya toxunarkən xüsusilə Rusiya-Ukrayna müharibəsindən sonra Minsk qrupunun 3 həmsədrinin bir araya gəlməsinin mümkün olmadığını anladığını və biz artıq mesajlar almışıq. Minsk qrupunun həmsədri institutu artıq fəaliyyət göstərməyəcək. Onların pensiya vaxtıdır deyə prezident öz qəti mövqeyini bildirmişdi. Dövlət başçısı həmçinin qeyd etmişdi ki, Ermənistanda və ya hər hansı başqa ölkədə Minsk qrupu ilə bağlı hər hansı spekulyasiya Azərbaycanda yalnız qıcıq doğurur. Lakin təəssüf ki, Paşinyan ənənəvi olaraq xəbərdarlıqlardan nəticə çıxarmır. Əvəzində isə Ermənistan Müdafiə Naziri Papikyan 16 iyunda Naxçıvanla sərhəddə, 17 iyunda isə Qazaxla sərhəddə gəlib döyüş mövqelərinə çıxır, təlimləri izləyir və yeni alınan texnikaların imkanlarını yoxlayır. Bu yerdə xatırladaq ki, 44 günlük savaşdan öncə Azərbaycanın əraziləri işğaldan azad etmək tələblərinə qarşı yeni işğal planları elan edən Paşinyanın o vaxtki müdafiə naziri Tanoyan da tez-tez sərhədlərimizə səfərlər edirdi. Nəticə isə məlumdur. Ordusu darmadağın edildi, ölkəsi kapitulyasiya aktı imzaladı, özü isə həbsxanaya atıldı.